biraz söhbət edəndən sonra Mirəjdər firmayla bağlı ilk sirrini yeganəyə açır. O, bura gəldiyi ilk gündən vurulduğu xanım haqda ürəyindəkiləri yeganəyə danışır. Yeganə, deyəsən Günay qısqanırsan axı, yoxsa onun haqda bu qədər pis danışmazdı. Günay da, kasindən gəlmişsən, ben də kasindən gəlmişsən. Nəcə bir cavab qatılı bu? Qatılmasın. Mən nə bilim, oğlan bilərim, mən bu qızdan qatılmağına mənə biraz qəribə gəlmişdi ilk öncə. Evdən icazə azad. Bu qızda simpatiyam var, qəşəl qız. Buradan gəlində də səhəri gəlində öz adına o qıza baxmışdım. Xoşun gəlir? Mən belə deyəm, xoşum gəlir biraz. Bəsə mən həmə heç vaxt demərəm ki, xoşum gəlir. Bir dəfə istədiyim qıza düz 3 ilə yaxın deməmişəm. Xoşum gəlir onu. Deyə bilmirəm. Ooo, torbada bir şey var. Nə var? Bir şey var. İlk olma necə qoyun? Harada da bir şey. Torbada. Ay seni. Nə bilmirəm, bəsə demirəm. Hələ demə. Deyim, nə deyim? Yaşın bilirsən? Hə? Yaşın bilirəm, böyük olma. Neçə yaşı var? Neçə yaşı var? Tap da, nə bilim, denə deyim. 25. 26, 27, çox yuxarıda qalxdım, 30, yuxarı, 32, bir dəndə, 33, Yavaş dağız eşitlər, sənə bir abir var. Çalardan istiyonu çalan buradan. Yaşın da fərqi var.